Nişan mərasimində iştirak edən 8 nəfər qidadan zəhərlənib. Xoşa gəlmə sahəsi Mingəçevirdə baş verib. Şəhərin günəşli yaşayış massivində keçirilən məclisdə yeyib içən qonaqlardan 10-a yaxını qəfildən özünü narahat hiss edib. Mədə-bağırsaq pozuntusu keçirən 8 nəfər dərhal xəstəxanaya çatdırılıb. Səhhətlərində narahatlıq yaranlara tibbi yardım göstərilib. Xəstəxanadan verilən məlumata görə zəhərlənənlərdən 4 yaşlı Şəfa Mirzəyevanın vəziyyəti ağır olduğundan reanimasiya şöbəsinə yerləşdirilib. Hadisənin baş vermə səbəbləri araşdırılır. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Mingəçevir.